Salam, axşamınız xeyir dəyərli izləyicilərimiz. Bu videomuzda sizlərə təqdim edəcəyimiz bağ evimiz Şuvalan Mayak bağlarında Altın Sot Yarımın içində inşa edilmişdir. Yəni şəxsi istifadə üçün inşa edilmiş bir bağ evimizi təqdim edirik hal-hazırda sizlərə. Bağ evimiz bir mərtəbəlidir. Ümumi sahəsi 240 kvadratdır. Həyətində ümumi sanitar qovşağı, manqalı, yay və qış mətbəxi yerləşir. Manqalla bərabər yay və qış mətbəxinin ümumi sahəsi 70 kvadratdır, dəyərli izləyicilərimiz. Bu hissədə gördüyünüz kimi cam balkonla əhatə olunub, qış aylarında bağlaya bilərsiniz. Bu hissədə mətbəx mebeli kimi quraşdırılıb, qaz piltəsi, moykası, burada əyləşməsi üçün stol. Bu hissədən də manqala keçid var, bu hissəni bağlaya bilərsiniz, hansı ki yemək pişirərkən iyi içəriyə daxil olması. Burada yenə moykası, manqalı və burada da əşyalarınızı, qablarınızı yığa biləcəyiniz şkafı quraşdırılıb. Bura isə həyətin ümumi sanitar qovşağıdır. Həyətimiz gördüyünüz kimi tametlə əhatə olunmuşdur. Hansı ki siz gələcəkdə hər hansı bir ad günü və yaxud da necə deyim, yığıncaqlar qeyd eləmək istəsəniz, rahatlıqla 100 kişini bura sığdıra bilərsiniz. Bu hissədə isə həyətimizin hovuzu yerləşir. Hovuzumuzun uzunluğu 11, eni isə 5 metrdir, dərinliyi isə 1 metr 60 cm-dir. Qarşı tərəfdə lıjankaları var. Burada duşu var, hansı ki hovuzdan çıxdıqdan sonra rahatlıqla duş ala bilərsiniz. Qarşı tərəfimizdə isə terasımızdır. Burada yelləncəyi var. Yenə stol-stulu, belə qəşəng çiçəklər qoyulub. Özdə canlıdır. Və bu hissələrin belə yəni qırmızı olması evə ayrıca bir rəng qatır. Özünüzdə fikir verirsinizsə. İndi isə istəyirəm keçək evimizin içi ilə tanış olaq. Qapı açılmadı. Buradan. Nədir mənim bu qaplardan çəkib? Evdə nə gözəl iyi var. Belə parfüm iyisi gəlir evdən. Hal-hazırda daxil olmuşuq evimizin qonaq otağına. Qonaq otağının bu hissəsindən belə həyət mənzərəsi var. Biz qonaq otağımıza, yəni əsas girişdən girmədik, çünki qapı bağlı idi, bu hissədən daxil olduq. Yəni qonaq otağına dalmış kimi olduq. Bu hissədə də televizor atdığı şkaflarla bərabər quraşdıq, hansı ki kitablarınızı kitab rəfi kimidir, yəni kitablarınızı falan qoya bilərsiniz sonra. İndi isə gedək mətbəximizə. Evimiz çox genişdir, yəni fərahdır. Yəni biz hal-hazırda gecə çəkirik, amma gündüzdə buralar çox qəşəng işıq alır. Bu hissədə gördüyünüz kimi mətbəx mebeli quraşdırılıb, üzəri tökmə mərmərdir. Qaz piltəsi, moykası quraşdırılmışdır, belə hovuz mənzərəlidir. Bisetkaya çıxış mövcuddur bu hissədən. Burada da belə qəşəng bir, yəni rahatlıqla yeməklərinizi bişirə bilməyiniz üçün. Yəni mətbəx mebelin davamı. Bunun adı yadımdan çıxdı deyə bilirdim ama. Necə? Ada, hə, ada. Burada da girişdə belə bir şkafımız var, güzgülüdür. Ah, nə güzəlim. İndi isə gedək otaqlarımızla tanış olaq. Burada belə bir yataq otağımız var. Bura evimizin valideyn otağıdır. Bu hissədə də otağımızdan sanitar qovşağı var. Burada isə evin ümumi sanitar qovşağı yerləşir. Çox qəşəng keyfiyyətlə yəni tikilmişdir evimiz. Çox da qəşəng dizayn olunub. Evdə səhv etmirəmsə 4 yataq otağı var. Yəni sürpriz bir şey olmasa. Burada da bir otağımız var. Evimizdə 3 yataq otağı var, əziz izləyicilər. 3 yataq otağı, 2 sanitar qovşağı var. 1 sanitar qovşağımız da həyətdədir.
Gəldik növbəti videomuzun sonuna əziz izləyicilərimiz. Qeyd edim ki, evimizin qaz, su, işıq xətləri çəkilmişdir. İstilik sistemi kombidir, evin çıxarışı var. Ev tam isti döşəməlidir. Evin qiyməti isə 347 min manatdır dəyərli izləyicilərimiz. Yəni bu start qiymətidir. Təbii ki, real alıcılarımıza endirimlərimiz olacaqdır. Bizi izləməyi və kanalımıza abunə olmağı unutmayın. Allah təala hər birinizə gözəl ev və isti ocaq nəsib eləsin. Sağ olun.